Müğənni İlahə İbadova boşandığı həyat yoldaşı haqqında danışıb. 2009-cu ildə ailə həyatı qurdum. Uşağım 4 aylıq olanda məcburən boşandım. Qızım Ayanın hal-hazırda 5 yaşı var. O vaxt evimizə çox elçilər gəlirdi. Musiqiçi olduğum üçün müğənni ilə ailə həyatı qurdum. Ailəm buna razı deyildi. Sadəcə düşündüm ki, məni başa düşəcək. Ailə qurduqdan sonra gördüm ki, bunların istəyi başqadır. Tez-tez məni döyürdü. Bir dəfə də verilişdən çıxanda maşında döymüşdü. Hətta televiziyada işləyən operatorlardan biri məni onun əlindən aldı. Hamil olanda da məni vururdu. Unutmadığım hadisə isə qızım Ayanın 4 aylığı idi. Mənə həkim ağır qaldırmamağa icazə vermirdi. Ərimdən xahiş etdim ki, uşağı ya yerlə, ya da mənim qucağıma qoy. O da qızımızı yerlədi. Uşaq susmadığı üçün onu beşikdə döyməyə başladı. Mən də qalxdım sinəsindən itələdim ki, çıx git. O da qucağımda uşaqla yenə döydü. Bütün nəslimi hər gün söyürdü. Axırda ondan bezib və ayrıldım.